Azərbaycan Prezidenti Cənab İlham Əliyevin yerli televiziya kanallarına müsahibəsi artıq ənənəvi hal alıbdır və biz hər ilin əvvəlində Prezident İlham Əliyevin bu istiqamətdə müsahibələrini görürük və Prezidentin sonuncu müsahibəsi bir çox istiqamətlərdə Azərbaycanın 2025-ci ildə həyata keçirdiyi tədbirlər, ümumiyyətlə ölkənin bütün həyatında görülmüş işlər və gələcək hədəflər və qarşıya qoyulan vəzifələrlə bağlı media vasitəsilə dövlətimizin başçısı həm ictimaiyyətimizi, həm də müəyyən maraqlı beynəlxalq siyasi dairələri belə deyək, məlumatlandırmış oldu. Azərbaycan Prezidentinin ölkənin sosial-iqtisadi inkişafı ilə bağlı, Qarabağda aparılan nəhəng infrastruktur layihələri ilə bağlı, bərpa, yenidən qurma işləri ilə bağlı verdiyi açıqlamalar, ümumiyyətlə bölgədə baş verən siyasi proseslər, dünyada baş verən siyasi proseslərlə bağlı Cənab Prezidentin çox dəqiq, sərrast və özünü daim doğruldan proqnozlarla biz şahid olduq və bu proqnozlar ümumiyyətlə Cənab Prezidentin verdiyi hər bir proqnoz dünyada gedən siyasi proseslərlə bağlı daim özünü doğruldub və bu proqnozların nəticəsi olaraq Prezidentin qabaqcadan, belə deyək, həyata keçirdiyi preventiv tədbirlər, ölkəmizin təhlükəsizliyi ilə bağlı, milli maraqlara cavab verən bütün istiqamətlərdə həyata keçirilən siyasətin istiqamətləri ilə bağlı daim bu istiqamətdə biz çox uğurlu bir praqmatik siyasətin şahidi olmuşuq və Prezident İlham Əliyev bütün detalları, yəni ölkəmizin bundan əvvəl görülən işlərlə bağlı, gələcək hədəfləri ilə bağlı detallı şəkildə izah etməsi əlbəttə ki, hər bir Azərbaycan vətəndaşı üçün ümumi bir fəxr və qürur hissi kimi qiymətləndirmək olar.